Salam, gələcək bilik verilişi efirdədir. Bu dəfə müzakirəmizin mövzusu dərsliklər, dərsliklərin formasıdır, formatıdır. Adətən dərsliklər deyəndə dərsliklərin məzmunu müzakirə olunur. Amma bugünkü bizim müzakirəmiz daha çox dərsliklərin formasına, formatına yönələcək. Amma söhbətə keçməmişdən öncə istəyərdim ki, studiyamızda həmsöhbət olduğum təhsil sahəsinin mütəxəssisləri ilə tanış olaq. Buyurun, özümüzü təqdim edin. Mən Məmmədov İlxan, Quba şəhəri Mehrab Neftəliyev adına Quba şəhər Texnik Fənlər Təmayüllü məktəbli liseydə müəlliməm, direktor müaviniyəm, tarixçi. Günər və Muradova Quba Xaçmaz Regional Təhsil İdarəsinin tədrisin keyfiyyəti sektorunda aparıcı məsləhətçi vəzifəsində çalışır. Sağ olun gəldiyinizə görə. Biz burada müxtəlif, yəni gələcək bilik verilişinin müxtəlif buraxılışlarında ara sıra bu mövzuya toxunmuşuq. Amma yəni tam olaraq bu mövzu ilə bağlı müzakirə apardığımız birinci verilişdir. İstəyərdim tarixi bir kökdən başlayaq. Biliyin ötürülməsi vasitəsilə dərslik bu cür yanaşsaq, daş kitabələr olub, dəri üzərində yazılmış kitablar olub, papirus üzərində yazılmış kitablar olub, kağız kitablar olub, sonra elektron kitablar çıxıb, audio kitablar çıxıbdır. Bax, bu dərsliklərin, bilik ötürücü vasitələrin formasının dəyişməsi tarixi baxımından təhsilin keyfiyyətində hansı rol oynayıb, bu hansı zərurətdən yaranıbdır, bir tarixi ekskurs kimi bu arada bir məlumat verəcək zəhmət olmaz. Deməli, insan cəmiyyəti meydana gələndən ta müasir dövrə qədər təbiətlə əlaqəli ünsiyyətdə daim öz biliklərini inkişaf etdirmişdir və insan təbiətlə təmasda icma dövründən, onun ilkin mərhələlərindən təbiətə təsir zamanı, onunla təmas zamanı təbiətin bir çox sirlərini mənimsəmişdir. Ona görə də vaxt keçdikcə təbiət haqqında, onun ayrı-ayrı hadisələr haqqında bilik mənbələri, daha doğrusu bilik o qədər artırdı ki, bunları yadda saxlamağı, yalnız şifahi şəkildə ötürmək qeyri-mümkün idi. Ona görə də artıq icma dövrünün hələ sinifli cəmiyyətə keçməmişdən əvvəl icma dövrünün müəyyən mərhələsində bu bilikləri ötürmək üçün insanlar müəyyən vasitələr tapırdılar. Bunlar məsələn ta ki, əşyabi dəlilləridir. Ondan sonra tədricən icma dövrünün sonunda və sinifli cəmiyyətə keçdikdən sonra dünyanın müxtəlif ölkələrində meydana gəlmiş erkən dövlət qurumları zamanı artıq bilik həcmi o qədər artmışdı ki, bunları yazıya köçürmək və sonraki nəsillərə çatdırmaq ehtiyacı zərurəti meydana gəldi. Və bu da yazının, onun müxtəlif formalarının meydana gəlməsinə gətirib çıxarmışdır. Bildiyiniz kimi yazının ən qədim formalardan biri piktoqrafik yazılardır. Sonra dünyanın müxtəlif qədim quldarlıq ölkələrində, məsələn Misirdə, Çində, məsələn müəyyən dərəcədə tutaq ki, Azərbaycanda bunlar hieroqlif yazıları meydana gəldi. Sonra Mesopotamiya, Babil dövləti meydana gəldikdən sonra qədim Mesopotamiyada iki çay arasında onun mixi yazıları, derin yazı növləri meydana gəldi. Bunlar da ki, müxtəlif işarələrdən ibarətdir. Məsələn, Misir hieroqlifləri, bunlar həm yumşaq material üzərində, həm daş üzərində, qaya parçaları üzərində, sonra məsələn o dövrdə tikilmiş məbədlərin divarları üzərində yazılırdı və uzun müddət, xüsusilə Misir dövləti süquta uğradıqdan sonra onları oxumaq çətinləşdi. Ancaq bu Misir yazılarını oxumaq üçün uzun müddət insanlar çalışırlar və müasir dövrdə 19-cu əsrin əvvəllərində bu Misir yazılarının oxunmasında ən ilk uğurlu təşəbbüs fransız alimi, bunda 17 yaşı var idi, François Şampolyona qismət oldu. Ümumiyyətlə Misir yazılarını oxumaq üçün təqribən 750-760 hieroqlif işarəsini bilmək lazımdır. Və təqribən Misir dövləti mövcud olduğu dövrdə iki çay arasında Mesopotamiyada mixi yazılar meydana gəlmişdir. Bunlar 1500-ə qədər mixi işarəsi bilmək lazımdır ki, həmin mixi yazılarını oxumaq mümkün olsun. Və bunların da oxunmasında Alman alimlərindən Grotefend və digər Avropa, İngilis alimləri və Avropanın dilçilik elmini inkişaf etdiyi
ölkələrdə mütəxəssisləri həmin yazıların oxunmasında böyük müvəffəqiyyət əldə etdilər. Demək istəyirəm ki, türklərin də çox qədim tarixi mədəniyyəti var və türk yazısı da qədim yazılar sırasına daxildir. O Göytürk yazıları ki var, Eradan əvvəl 6-5-ci əsrlərə şamil edilir. Bunlar müxtəlif bölgələrdə, məsələn, indiki Mərkəzi Asiyada tapılmış Göytürk yazılarıdır. Deyilənə görə həmin Göytürk yazılarına oxşar olan Skandinaviyada, Britaniyada Runi yazıları deyilən yazı sistemi var. Yəni bunlar hamısı o dövrdə həmin xalqların əldə etdiyi bilikləri artıq yaddaşda saxlaması mümkün olmayan bu bilikləri ötürmək üçün çox mühüm, vacib vasitələrdən biri idi. Sonra ticarətin inkişafı, biliyin həcminin həddən artıq artması yazının daha sürətli sistemlərini icra etmək zərurəti meydana gəldi və Eradan əvvəl 2-ci minillikdə Aral dənizinin şərqində Finikiyalılar, Finikiya xalqı bunlar ilk dəfə dünyada əlifba tətbiq etdilər. İndi orada səsləri yox idi, ancaq səsləri yazmaqla onlar özləri bilirdilər və Finikiya əlifbası meydana gəldi. Bu artıq əlifba, Finikiya əlifbası sonradan dünya xalqlarının, xüsusilə məsələn Yunanıstan sonra Roma Latın yazısının yaranmasında ilkin növrə funksiyasını oynadı və əlifba sistemi artıq dünyanın hal-hazırda yazını daha sürətlə yazmaq, daha asan oxumaq üçün ən yaxşı yazı sistemidir. Çünki burada hər bir səs bir hərf ilə ifadə olunur və bu da ki, yazının sürətinin artırılmasına çox böyük müsbət təsir göstərmişdir. Və Yunan əlifbası əsasında və Yunan əlifbası əsasında yaranmış Latın qrafikası əsasında sonradan digər xalqlar da öz yazı sistemlərini yaratdılar. Düzdür, məsələn, həmin hərflər bir-birlərinə oxşamırdı. Ancaq, məsələn, Alban əlifbası var, bizim qədim əlifba sistemimiz, Göytürk əlifbasından istifadə edilirdi qədim dövrdə, ancaq Alban əlifbası artıq bizim eramızın ilk əsrlərində istifadə olmağa başlandı. Sonra ərəb əlifbası yarandı. Məsələn, bu dövrdə əlifba sistemlərindən biri Latın əlifbası əsasında meydana və Yunan əlifbası əsasında meydana gəlmiş, ancaq hərfləri bir qədər fərqli olan Erməni əlifbası, Gürcü əlifbası və s. yaranmış oldu. Kiril əlifbası yarandı və əlifba sistemi artıq həyati təcrübəsini göstərdi ki, bunlar biliyi daha sürətlə ötürməkdə daha uğurlu vasitədir. Əlifba ilə eyni zamanda həm də insanların riyazi biliklərinin, həndəsi biliklərinin artması, həm də rəqəmlərin də meydana gəlməsinə gətirib çıxarmış oldu və bu da bəşər tarixində yığılmış, hələ o dövrdə, hələ eramızdan əvvəlki dövrdə həddən artıq bilik həcminin sonraki nəsillərə ötürülməsində, sonra məktəb sisteminin inkişafında özünün çox böyük rolunu oynamış olmuşdur. Sonra Çin də, məsələn, onlar öz hieroqlif sistemin yaratdılar. Məsələn, türk yazıları haqqında, sonra ümumiyyətlə türk xalqlarının tarixi haqqında Çin mənbələrində olduqca zəngin məxəzlər var, mənbələr var. İndi artıq Azərbaycanda bildiyi kimi müstəqillik əldə edildikdən sonra Çin dilini öyrənməsinə əlaqədar Azərbaycan dövlətinin ümumiyyətlə qədim dillərin də öyrənməsi, o cümlədən Çin dilini öyrənməsi haqqında çox ciddi işlər gedir və bu da Azərbaycanda da həm qədim yazıların oxunmasında, həm də digər yazıların oxunmasında, həmin yazılarla ifadə edilmiş biliklərin təbliğində, onların məsələn türk xalqlarına mənsub olması faktının daşkil edilməsində bu tədqiqatların son dərəcə böyük əhəmiyyəti vardır. İndi yazdı da ki, əvvəlcə bunlar bərk materiallar üzərində, daşlar, qayalar üzərində, ağac qabı üzərində yazılırdı. Sonra məsələn bambuk üzərində, içində həmin bitkinin qabığının üzərində yazılması faktlar var. Sonra məsələn gil lövhələr üzərində hieroqlif yazıların yazılması və həmin gil lövhələrin tapılması İngilis alimləri tərəfindən onlar 19-cu əsrdə tədqiqatdan sonra Bağdad yaxında aparılmış qazıntılar zamanı o çoxlu gil lövhələr tapılmış və həmin gil lövhələri İngilis müstəmləkəçiləri Böyük Britaniya muzeyinə aparmış və orada İngilis alimlərinin onlar
deməli, medievistika sahəsində çox böyük təcrübəyə malik idi. Həmin gil lövhələrin oxunması ilə həm həmin xalqların, bu dövlətlərin yaranması haqqında məlumatlar genişləndi. Eyni zamanda həmin qədim dövrdə çox elmi biliklərin də inkişafı faktları özünə göstərmiş oldu. Müasir dövrdə əlbəttə yazılmış daha geniş yazı sistemləri, bunlar Latın qrafikasıdır, Kirildir. Demək istəyirəm ki, bunlar müasir dövrdə ən geniş yayılmış ərəb əlifbasıdır. Əlifba sistemi olsa da, məsələn, bəzi xalqlar, Çindir, Yaponiya, Koreya kimi xalqlar oxunması çətin olan, ancaq onlar üçün böyük əhəmiyyətə malik olan hieroqlif yazı sistemindən indiyə qədər imtina etmirlər. Çünki hieroqlif onların təkcə öz biliklərini ötürmək vasitəsi deyil, eyni zamanda onların həm də biz həyat tərzidir, onların düşüncə tərzinə öyrənmək baxımından da hieroqliflərin çox böyük əhəmiyyəti vardır. Yəni, təqribən 5000-ə qədər əlifba bilmək, işarə bilmək lazımdır ki, müasir Çin dilini öyrənmək mümkün olsun. Sonradan yazı materialları, kağız Çində ixtira ediləndən sonra, ondan sonra Uyğurlar da kağız istehsalının içindən öyrəndilər. Uyğur əlifbası, bu Türk xalqının belə bir əlifbası var. Uyğur əlifbası həmin xalqlar bu saatində Çində, onun şimal qərbində yaşayır. Bunlar da kağız istehsalında əlifba tətbiq edilməsində bu Türk xalqlarında çox böyük əhəmiyyəti vardır. İndi isə yazı materialları kağızdan başqa digər material üzərində, məsələn, lentlər üzərində, disklər üzərində, məsələn, elektron vasitələr ilə həmin yazılar insanlara daha çox hissəsinə ötürülməkdə çox böyük rol oynamış olur. Sağ olun maraqlı məlumatlara görə. Ümumi olaraq qısa desək və kitaba, dərsliyə bilik ötürmə forması vasitəsi kimi yanaşsaq, onda belə qaya üstü rəsmlərdən bugünkü elektron kitablara qədər bir inkişaf yolu keçibdir dərsliklə bilik ötürmə vasitəsi kimi və tarix boyu biliklər artdıqca insanlar onun daha səmərəli şəkildə ötürülməsi yollarını axtarıblar və mövcud imkanlardan istifadə ediblər. Ən tez, ən asan, ən uğurlu metodlardan inkişaf eləyə gəlib bugünkü mərhələdə elektron kitablara, audio kitablara qədər inkişaf ediblər. Bu baxımdan yanaşsaq, bugünkü tariximizdə dərsliklərimiz hələ ki kağız formatındadır. Amma biliklərin ötürülməsi formatı bu günləri mən ola bilər yanılıram, amma orta məktəbdə və yaxud da ali məktəbdə oxuyan insanlardan başqa bilik almaq istəyən insanların böyük əksəriyyəti bu bilikləri bugün elektron variantda alır. Yəni kağız kitablar, ola bilər bədii kitablar oxuyurlar və yaxud da 20 il, 30 il, 50 il, 100 il bundan qabaq çap olmuş hansısa kitabları tapıb oxuyurlar. Amma operativ olaraq bilik almaq zərurəti yarananda insanlar onu elektron vasitələrdən götürürlər. Planşetlər, kompüterlər, smartfonlar. Bu baxımdan bugünün tələbi və imkanları elektron dəstəklərin tətbiq olunmasına zərurət yaradırmı və belə deyək, Azərbaycan cəmiyyəti təhsil sistemi buna nə qədər hazırdır sizin fikrinizdə? Elektron dərsliklər əlbəttə ki, tədrisin keyfiyyətinin artırılmasında üstünlükləri var. Belə ki, həm vizual öyrənmə, həm də ki, şagirdlərin daha görüb öyrəndiyini yadda saxlamaq üçün üstünlükləri və geniş resurslar var, çoxlu resurslar var. Amma bu o demək deyil ki, kağız kitablar da burada öz gücünü itirir. Çünki kağız kitablar şagirdlərin oxu vərdişlərini, düşünmə qabiliyyətlərini artırır. Şagird elektron bir dərsliklərdə görür, amma kağız dərsliklərdə isə oxuyub anlayırlar. Yəni oxu vərdişləri artır, daha çox düşünmə qabiliyyətləri artır. Elektron dərsliklər nə qədər üstünlük təşkil etsə də, hər ikisini hansısa birini ləğv etmək burada əsas deyil. İkisini paralel şəkildə ötürmək lazımdır şagirdlərə. Elektron dərsliklərdən şagirdlər daha çox resurslardan istifadə edərək daha çox məlumat əldə edəcəklər və vizual öyrənmə üstünlük olacaq. Amma kağız kitablar da onların oxu vərdişlərini daha çox inkişaf etdirdiyi üçün hər ikisi bir yerdə paralel formatda getməlidir.
Və üzr istəyirəm, bildirdiniz ki, nə qədər hazırıq. Hazırıq desəm, yəni tam hazır deyilik. Çünki hələ də bizim ucqar kənd yerlərimiz var ki, internet xətti çəkilməyib. Hətta biz məktəbdaxili qiymətləndirmələrdə də bunun şahidi oluruq ki, elektron məktəbdaxili qiymətləndirmələrimizin sayı azdır. Bu da o deməkdir ki, biz hələ ki elektron dərsliklərə tam hazır deyilik. Bu təhsil ilində səhv eləmirəmsə, belə bir mövzu ortaya çıxdı ki, ucqar kəndlərdə onlayn dərslər keçiriləcək. Bu tətbiq olunurmu bu artıq? Bəli, Hub məktəblər adlı layihəmiz var. O bütün məktəblərə aid deyil. O hansı ki şagird sayı az, 2-1 şagird sayı olan məktəbləri birləşdirib distant qaydada bir məktəbdə bir onlayn formada bir müəllimin keçməsi, tədris etməsi formasında gedəcək. Onun üçün də biz məktəbə, hansı bir məktəbə internet xətti də nazirlik tərəfindən çəkiləcək, kompüter vəsaiti də veriləcək. Yəni tam hazırlıqlı formada. Hətta bu ildən artıq bizim o layihəmiz başlayıb şimal bölgəsində. Mən qısa olaraq çalışacağam bir, yəni özümün beynimdə qurduğum bir mənzərəni sizə çatdırım. Sadəcə təsəvvür edin və yəni nə dərəcədə realdır, ola bilərmi və olmağı lazımdır. Təsəvvür edək ki, sinif otağıdır. Bu sinif otağında bu şagirdlərin hər birinin əlində planşet var. Bu planşetlərin iqtisadi tərəfini qoyuram qırağa. Mən iqtisadçı olmasam da, yəni kitab çapı, elektron qazetlər barədə az-çox məlumatım var və təxmini deyə bilərəm ki, başa-baş gəlir. Yəni çəkilən xərclər, qazetlərə çəkilən xərclər və kitab çapına çəkilən xərclər təxmini 10%, 15% fərqinə üstə düşür. Bu iqtisadi tərəfdən yəni əslində səmərəlidir. Bu şagirdlərdə planşetlər var, ağır kitablar yoxdur. Dərs gedir, müəllim dərs edir, kamera çəkir, səs yazılır, görüntü yazılır və tutaq ki, məktəbin özünün bir serveri var. Təhsil Nazirliyinin götürək ümumiləşdirilmiş bir serveri var və məktəbin də serveri var. Bu şagird evə gedəndən sonra həmin dərsə yenidən baxa bilir. Həmin dərslə bağlı əlavə materialları, müəllimin məsləhət bildiyi materialları, həmin dərslə bağlı kitablar olsun, filmlər olsun, hansısa video formatda, audio formatda kontent olsun, bir bazaya yükləyir müəllim, onun ağılda bilgilər olur. Və texniki baxımdan çox rahatdır ki, o planşet, o gadget sırf bilik icazə verilən gün, yəni tutaq ki, girib TikTokda oturmayacaq, yaxud da YouTube'da bir seriala baxmayacaq, bunu yönləndirmək mümkün deyil. Bu ancaq bu məqsədlə istifadə olunur. Sizcə belə olsa, bu təhsilin keyfiyyətinə yaxşı təsir göstərər? Mən balaca sinifləri qoyuram qırağa, yəni ibtidai siniflərdə əlifbanı öyrənmək falan. Bu yuxarı siniflər ki, hansı ki artıq az-çox həm gadjetlərdən istifadə etməyi öyrənirlər, həm də nə istədiklərini bilirlər. Bunlar üçün bu müsbət təsir göstərər, yoxsa ziyana gətirər? Kiçikdən böyüyə gələkdə, baxın, ibtidai siniflərdə bu heç bir öz əhəmiyyətini kəsb etməyəcək. Çünki ibtidai siniflər oxu vərdişlərini inkişaf etdirməlidir, düşüncə qabiliyyətlərini. Buna görə də mütləq şəkildə onlar kağız kitablardan istifadə etməlidir. Amma yuxarı siniflərdə çox onlara kömək edəcək öz biliklərini daha gücləndirmək üçün. Əsas səbəb də odur ki, kitabxana gəzilməyəcək, bütün resurslar orada olacaq, bütün əldə etmək istədikləri məlumatlar orada olacaq. Əlbəttə ki, şagirdlər üçün əgər o formada dərsliklər yaranırsa, orada digər platformalar aktiv olmayacaq, ancaq dərsliklə bağlı və bu vahid bir sistem şəklində olmalıdır. Məktəb, müəllim, qoyulan məqsədyönlü tapşırıqlar. Bunun üçün bilmirəm nə dərəcədə biz hazırıq, amma hal-hazırda bizdə o layihə hələ başlamayıb. Amma yenə deyirəm, kağız kitablarla elektron resurslar bir yerdə tətbiq olunmalıdır, eyni formatda tətbiq olunmalıdır. Elektron resurslardan kömək məqsədi ilə istifadə olunmalıdır. Yəni tam kağız kitabları kənara qoymaq düzgün tədrisin keyfiyyətinə üstünlük vermir. Yəni köməkli kimi mütləq kağız kitablardan istifadə olunmalıdır ki, tədrisin keyfiyyəti artsın. Sizə müəllim kimi necə rahat olar? Dediyim kimi dərs deyirsiniz, kamera çəkir, səs yazılır. Sizin o dediyiniz səs özü artıq bir dərsliyə çevrilir. O dərs prosesi artıq serverə yüklənir. Və şagird istədiyi vaxt nəsə yadından çıxıbsa və yaxud da dərsə diqqəti qulaq asmayıbsa, o planşetindən girib
həmin dərsə yenidən baxa bilir. Üstə tutaq ki, xallıqlar dövründən danışırsınızsa, hansısa bir əlavə ədəbiyyat orada qeyd edə bilərsiniz. Roman kimi, tarix əsər kimi, film kimi. Yəni imkanlar birdən-birə, biliklərə çıxışlar birdən-birə genişlənir. Müəllim kimi necə rahat olar? Kağız dəstəklər, yoxsa bu belə universal bugünkü imkanlardan çıxış edib dərs demək? Gülər müəllim fikrinlə mən tam razıyam. İbtidai siniflərdə ümumiyyətlə planşetlərdən istifadə etmək maksimum az olmalıdır. Çünki müəllim şagird təməsi olmasa, bu yazını tezə yazmağa öyrənən, oxunu tezə öyrənməyə çalışan ibtidai sinif şagirdi mütləq birbaşa müəllimlə, öyrədənlə, təhsil verənlə təmaslı olmalıdır. Bu bir mənalı şəkildə mən belə fikirləşirəm. Ancaq qaldı ki, siniflər artdıqca, yüksəldikcə şagirdlərə kitablarda göstərən bilik həcmindən başqa əlavə məlumatlar vermək də zərurətli də meydana gəlir və bu halda artıq planşetlərin, sonra elektron kitabların çox böyük burada köməyi dəyir. Bu mənada yaxşıdır. Ancaq indi mən pedaqoji tarixə bir qədər ekskurs etmək istəyirəm. Məsələn, vaxtilə Sovet dövləti meydana gələndə də bəzi başqa ölkələrdə sinif dərs formatından başqa əvvəllər məsələn ta ki dərsləri təbiətdə keçmək belə bir təcrübəsi də olub. Ancaq sonradan 20-ci illərin son 30-cu illərin əvvəllərində sübut olundu ki, bu məsələn materialını öyrənməkdə, sonra şagirdlərin dərk etmə qabiliyyətinin yüksəldilməsində lazım nəticə vermədi və bir mənalı şəkildə bütün ölkələrdə, o cümlədən SSR-də və SSR-in tərkibçisi olan Azərbaycanda da əsas dərsin təşkili forması sinif dərs. Yəni dərsdə müəllimin danışması və şagirdlərin qulaq asması, dərslikdən istifadə etməsi, qabağında olan yazı materialından istifadə etməklə yazı yazması təcrübəsi meydana gəldi. Ancaq müasir dövrdə həqiqətən biliklər həddən artıq çoxdur. Yəni burada dərsliklər vasitəsilə verilən biliklər açıq-aşkar deməli insan inkişafı üçün, ümumiyyətlə elmin inkişafı üçün, cəmiyyətin inkişafı üçün kifayət etmir. Ona görə də dərsliklərin mütləq qalması ilə yanaşı planşetlərdən, elektron vasitələrdən istifadə etmək zərurəti meydana gəlir. İndi planşetdən, elektron məsələn tədris vasitələrindən istifadə etməyin çox böyük əhəmiyyəti. Mən bir mənalı şəkildə demək istəyirəm ki, bunun həddən artıq böyük əhəmiyyəti var. Ancaq burada indi şagirdin sağlamlıq məsələsi var. Çünki hal-hazırda bu saat bilirsiniz ki, bir sürü ölkələrdə tədqiqatlar aparılıb və məsələn deyirlər ki, kompüterə şagird bir saatdan artıq baxa bilməz. Yəni bu onun görmə qabiliyyətinə mənfi təsir göstərir. Məsələn tutaq ki, mənimsəmə qabiliyyətinə, yəni sağlamlığa bu cür mənfi təsirləri də var. Ancaq qaldı ki, dərslik mütləq olmalıdır. Hal-hazırda məsələn şagirdlər üçün niyə görə belə problem yaranır ki, dərsliklər həddən artıq ağırdır, gətirə bilmirlər. Azərbaycan Elm və Təhsil Nazirliyi belə bu yoldan çıxış kimi birinci yarım il üçün dərsliyin bir hissəsini çap edirlər, sonra xüsusilə aşağı siniflərdə və ikinci yarım il üçün həmin dərsin ikinci hissəsini çap edirlər ki, yük azalsın. Ancaq yenə də görürsünüz ki, müəllimlər məsələn lazım da bu. Test kitabçaları alırlar, sonra lüğətlər alırlar. Bunlar da şagirdə lazımdır. Ancaq qaldı ki, yük məsələn artır da. Burada artıq həmin yükün azaldılmasında planşetlərin çox böyük rolu ola bilər. Ancaq planşetlər indi şagirdlərə verilməlidir, onları almaq imkanı olmalıdır. Belə. Sonra məsələn 92-ci ildə Azərbaycanda test üsuluna keçildi. Bunu hamı alqışladı. Niyə görə? Ona görə ki, bir var məsələn qəbul imtahanlarında müəllimlə şagirdin təması, burada müxtəlif xoşa gəlməz hadisələr baş verirdi. Sonra müəllim şagird təmasını xeyli dərəcə azaltmaq üçün test üsuluna keçildi. Burada şagird ancaq testlə öz qalır və öz bilin həmin testlərdə verdiyi cavablarla əsaslandırır. Ancaq bir neçə 10 il keçəndən sonra məlum oldu ki, test üsulundan bu cür istifadə etmək onun ağır mənfi nəticələri də oldu. Məsələn, orta məktəbi bitirən, hətta ali məktəbi bitirən şəxslər ərizə yazmaq qabiliyyətini itirdilər. Yəni bu bacarığını itirdilər. Belə şeylər meydana gəldi. Məsələn, biz texnik təmayüllü liseydə əlbəttə çox istərdik ki, o test tapşırıqları kağız yox, belə onlayn şəkildə olsun. Bilirsiniz, o müəllimin əməyi nə qədər yüngülləşdirir.
çox həddən artıq yüngülləşdirir. Çünki onlayn deməli Gülər müəllim dedi, tam keçilməsə də ancaq məsələn bizim liseydə yəni internetin yetərincə olduğu səviyyədə biz 7, 8, 10-cu siniflərdə heç olmasa test üsulu ilə onlayn qaydada böyük summativ qiymətləri keçiririk və bunların yoxlanması, tərtib edilməsi, məsələn, həmin nəticələrin şagirdlərə, valideynlərə çatdırılması həddən artıq belə yüngülləşir. Orada bu məsələn qiymətləndirmə kompüter üzrə aparır. Bu da çox böyük əhəmiyyətə malikdir. Yəni o onlayn interakt sisteminin, sonra planşetlərin, ümumiyyətlə elektron vasitələrin tədrisi bu zəruridir. Bütün dünya buna doğru gedir və Azərbaycan da bu istiqamətdə bir sıra uğurlar əldə etmişdir. Ancaq dərsliklərin olması mütləq vacibdir. Yəni paralel getməlidirlər. Bəli, mütləq paralel getməlidir və bu mənada da mən Gülər müəllimlə tam həmfikirəm. Bir məsələni də deyim, yəni fərq baxımından buna istəyirəm münasibət bildirəsiniz. Klassik kitabların, kağız kitabların bir yazılma prosesi var. Bu hardasa özü bir təxmini deyirəm, bir 2 ay, 3 ay, bəzən 6 ay, bəzən 1 il çəkəcək bir prosesdir. Dərsinin hazır olması müəllif tərəfindən. Sonra bu yoxlanılır, təsdiqlənir, çap olunur, çap olunandan sonra müəyyən bir müddət daşınır, gəlir, paylanır. Və sabah hansısa bir yeni bir elmi kəşf ortaya çıxanda ki, hansı ki bu kitabdakı məlumatda o yoxdur, amma o çox əhəmiyyətlidir və yaxud da hansısa belə deyək, tarixi bir hadisə baş verir, o tarix dərstliyinə salınmalıdır ki, o şagird də onu bilsin. Bütün bu dərslik yenidən yazılmalıdır, yenidən çap olunmalıdır, yenidən daşınmalı və yenidən paylanmalıdır. Amma elektron dərslik olanda o dərsliyi hazırlayan müəllif ora girib 10 dəqiqənin içində onu yeniləmək imkanı qazanır ki, bu yəni mərkəzləşdirilmiş şəkildə 10 dəqiqənin içində bütün təhsil sistemində dərsliklər yenilənir. Bu operativlik baxımından sizin fikrinizcə perspektivi görünürmü bunun? Ən azı belə deyək də dəqiq elmlərdə. Məsələn, bizdə indi süni intellektlə bağlı yəqin ki, təhsil sistemimizə bu gün olmasa da yaxın illərdə tətbiq olunacaq, çünki zəruridir. İnformatikadır, fizikadır, hansı ki yeni biliklər. Biz yəni dərslik çap olunanda artıq köhnəlir. Bu günün reallığı budur. Texniki elmlərlə bağlı, təbiət elmlərlə bağlı çap olunan dərsliklər artıq köhnəlmiş olur. Bununla bağlı sizin fikriniz necədir? Hansı ki yeni məlumatlar gəldi, dərsliklərimiz də yoxdur. Nazirlik tərəfindən olsa regional təhsil idarələrindən də birbaşa direktorlara bu barədə məlumatlar verir. İllər var, konstitusiya və suverenlik dedik, kitabda yoxdur. Amma biz il başlayandan məktəblərə məlumat veririk ki, bu barədə maarifləndirici söhbətlər olsun və təsdiq edici sənədlər bizlərə göndərilsin. Biz ay-ba-ay o təsdiq edici sənədlər. Orada kifayət qədər hər ay şagirdin, müəllimlərin o məlumatların ötürdüyü sübutlarını görür və şagird sayını da alırıq əlbəttə ki, sonda. Yəni, bu o demək deyil ki, kağız kitabda olan məlumatlarla şagirdlər orada bitir. Deyil. Şagirdlər daim öyrənir. Kitabda olmayan məlumatı, yeni olan məlumatı müəllim şagirdlərə belə də aşılayır. Yəni, həm bizim tapşırığımız əsasında, həm də özünün araşdırılması əsasında. Test üsulunda bildirilir ki, yeniliklər olacaq ali məktəblərə qəbul. Artıq bunu repetitor müəllimlər, məktəb müəllimləri qabaqcadan bilir və ötürür. Bunlar kitabımızda yoxdur ki. Amma araşdıran şagird, araşdıran müəllim kitab ola da araşdırır və hazır o çalışmayan müəllim o elektron resursda da çalışan deyil. Bizim kifayət qədər müəllimimiz var ki, yəni elektron məktəb daxili qiymətləndirmələrdə də onu görürük ki, yəni biraz gec yanaşırlar həmin qiymətləndirmələr. Yəni çalışqan müəllim belə kitab formasında yeni biliklər olduqda onları hardansa tapıb şagirdlərə ötürəcək, yaxud şagird özü tapıb onu mənimsəyəcək. Olmasa elə elektron formadadır. Amma düzdür, yenə deyirik, elektron günümüzün biz hardan öyrənirik? Qəzetdən oxumuruq, elektron formada xəbərləri oxuyuruq. Bəli, günün tələbli üstünlükləri çoxdur, amma yenə eyni sözü deyirəm ki, kitabla paralel getməlidir. Yəni məktəblər hələ buna hazır deyil. İstər şagirdlər, istər. Çünki şagirdlər baxır və yorulur. Amma kitabı oxuduqca, vərəqlədikcə, kitabla təmasda olduqca daha çox mənimsəyir.
Məktəbdə dərsin keçməyi biz də resurslardan istifadəni daha üstünlük təşkil edirik. Müəllimlər proyektor qoyaraq şagirdlərə göstərir və hadisələri, məlumatları, öz mövzularını, bu faktı şagird düzdür, yaxşı mənimsəyir. Amma elə şagird var ki, oxuyub anlaması daha iyi. Ona görə paralel getməlidir. İndi bu mesela texniki fənlərdə, təbiət fənlərində həqiqətən irəlilişlər həddən artıq çoxdur. Ona görə də bu mesela yeni keşflər olur. Təkcə kimya sahəsində deyil də 1 milyondan çox yeni maddə kəşf edilir. Bunlar hamısını alimlər yadda saxlaya bilməz. Ona görə də planşetdə, məsələn, elektron vasitələrdə bu yeniliklərin yığılması bu deməli həm müəllimlər üçün, həm də şagirdlər üçün çox böyük əlavə bilik mənbəyidir. Ancaq humanitar fənlərdə də, məsələn, tarix ədəbiyyatda, tarixdir. Məsələn, bu fənlərdə də inkişaf olur. Məsələn, Azərbaycan dövlət müstəqil bərpa etdikdən sonra bizdə dərsliklər hər 4 ildə dəyişirdi. Bəzi müzeyli hadisələr var ki, biz onları 10 illərlə səbəb, nəticələrin, xarakterin bir cür eyni cür başa düşmüşük. Ancaq sonra tədqiqatlar göstərir ki, artıq həmin hadisəyə o cəhətdən yanaşmaq mümkün deyil. Onun üçün də dərsliyi dəyişmək lazımdır. Yaxud da ki, məsələn, humanitar fənlər, bunlar məsələn tarix fənnidir. Bunlar konjunkturadan asılıdır. Elə hadisələr var ki, artıq biz 10 il bundan əvvəl onu tədbir etmək, onun məsələyə bir tamiz nümunəvi əhəmiyyəti var idi. Ancaq indi sonraki o dövrdə elə hadisələr baş verdi ki, biz həmin hadisələri Azərbaycan dövlət mənafeyi, milli mənafeyi baxımından o cür hadisələr artıq dərsliklərə daxil etməliyik. Yoxsa onda Azərbaycan vətəndaşı, yəni layiqli Azərbaycan vətəndaşı müasir dünyaya Azərbaycan dövləti mənafeyi baxımından deməli yetişən Azərbaycan vətəndaşı yetişdirmək mümkün deyil. Ona görə də planşetlər bu cəhətdən həqiqətən kağız dərsliklərini görə bilmədiyi şey. Yenilikləri dərhal təkcə şagirdləri yox, hələ müəllimlər özlərini də çatdıra bilər. Məsələn, Gülər müəllim deyir ki, onun müəllimlər deməli yenilikləri öyrənirlər. Ancaq bəzən elə olur ki, müəllimlər həmin dərsliklərlə kifayətlənməli olur. Ancaq halbuki zərurət onu tələb edir ki, o yeniliklər mütləq şagirdlərə çatdırılsın. Burada insan faktorunun əsas insan faktorudur. Öyrənmək istəyən insan yenə araşdırıb öyrənəcək, tətbiq edəcək. Öyrənmək istəyən insan faktorunun üstünlüyü daha çoxdur bu. Bir məsələdə münasibətinizi bilmək istəyirəm. Əslində, yəni demisiniz onu, amma biraz fərqli yanaşma baxımından istərdim münasibətinizi bilək. Bu gün, yəni məsələn mən oxuduğum orta məktəbdə və yaxud ali məktəbdə oxuduğum müddətdə bizim istifadə etdiyimiz bilik mənbələri kitablar idi, qəzetlər idi, jurnallar idi. Bu gün orta məktəbdə də, ali məktəbdə də oxuyan şagirdlərin əlində kitabdan çox smartfondur. Yəni günün çox hissəsini onlar həm bilik almaq üçün, həm əylənmək üçün, həm vaxt keçirmək üçün, həm ünsiyyət üçün smartfonla keçirir. Yəni smartfon sanki onların belə deyək, həyatının, o nəslin həyatının ayrılmaz bir hissəsidir. Və bunu buradan çıxartmaq mümkün deyil. Bu artıq oturub da onların həyatını smartfonsuz təsəvvür etmək mümkün deyil. Səhər açılandan axşama düşənə qədər smartfonla yaşayırlar. Bu baxımdan yanaşsaq, mənfi tərəflərini dediyiz, sağlamlığa, gözə, diqqət yayılmasına, amma bu fakt axı bunların həyatında da bu smartfon. Bunu belə deyək, ignora qoymaqdansa dərslikləri ora gətirmək necə olar? Yəni bunlar onsuz da burada həyatlarının günün çox hissəsini smartfonda keçirirlərsə, bura onlara lazım olacaq bilikləri daşımaq, o təhsil sistemində olmasın, dərsdə olmasın, amma kitabxanaları orada daşımaq, ümumiləşdirilmiş bir bilik mərkəzi kimi həm mətn, həm səs, həm video görüntü dərslikləri orada daşımaq necə olarsa fikriniz? Bəli, ondadır ki, bunlar böyüklər də telefondan istifadə edir, ancaq o inkişafa xidmət edən məlumatlar toplanırlar və şagirdlər də daimi telefondan asılıdır. Bizim məsələn çox böyük narahatçılığımıza səbəb olan amillərdən birindən vardır ki, bu smartfondan, telefonlardan istifadə edəndə şagirdlər onu inkişaf üçün, əqli inkişaf üçün istifadə etmirlər. Onu başqa məqsəd üçün, əyləmək üçün istifadə edirlər. Bu da onların deməli həm vaxtlarının getməsinə, yeni bilik əldə etməsinə mane olur. Və bu mənada mütləq o həmin kitabxanalarındır, dərslikdə olmayan yeni faktların daxil edilməsidir. Bunlar o məsələ planşetlərə mütləq daxil edilməlidir. Təbii ki, proqramlar da tərtib olunanda dərsliklərdən istifadə ilə yanaşı, artıq planşetlərdə olan həm məlumatları da
şagirdlər mütləq araşdırmalıdır və lazım olan bilikləri əldə etməlidir. Hal-hazırda bizim elektron dərsliklərlə bağlı elə bir təlimatımız, tapşırıq verilməyib. Amma bizim elektron məktəb daxili qiymətləndirməmiz var ki, Teams platforması üzərindən şagirdlər giriblər öz səhifələrinə, orada imtahan veriblər və müəllimlər də o imtahanın nəticəsini elə elektron formada. Bundan əlavə rəqəmsal bacarıqlar layihəsi var ki, informatika fənni o həmin layihə tətbiq olunan sinifdə kompüter vasitəsilə artıq kitabı oxumur, şagird kompüter vasitəsilə ora gələn tapşırıqları, orada dünya görüşü var, humanitar var, texniki fənlər var. Ora gələn tapşırıqları həll edə öz rəqəmsal bacarığını artırır. Bu formada dərslik kimi yox, layihə kimi mövcuddur. Amma bizim hal-hazırda elektron dərsliyimiz yoxdur. Mən belə düşünürəm ki, yeni elm sözünü öyrənmək istəyən şagird öyrənəcək. O vaxtı, yəni bundan neçə il əvvəl kitabxanalar olub, heç kitab tapılmayıb, öyrənmək istəyən şagird gedib kitabxana. Amma hal-hazırda şagirdlərin əlində elektron var, amma araşdırmırlar onlar. Şagird qoyur notebooku qabağına, elektron dərsini edir, müəllim PDF atıb edir. Birdən WhatsApp açıqdır orada bir platformalar açıq. Mesaj gəldi, qoyur dərsi açır. Yəni bunların şahidi oluruq biz. Hətta imtahanlarda da bizim bir sıra imtahanlarımız oldu ki, hakaton. Bizim bu layihələr getdikcə rəqəmsal kitabların platformanın inkişafı üçündür. Hakaton oldu, məktəblər arası milli hakaton yarışı. Məktəbdə biz nəzarət edirik. Şagird açıb orada özləri də bilirlər hansı proqramdırsa cavablar var. Avtomatik onlardan, süni intellektdən istifadə edərək onları cavablayır. Yəni bizim hal-hazırda ya o platformalar hamısı bağlanmalı sırf o planşetdən. Düz deyirsiniz. Bir şeydən razıyam ki, indiki müəllimlər PDF atır ki, PDF-dən oxuyun. Yenə deyirəm, şagird açır PDF oxuyanda fikri yayınır, digər platformaya girir. Əgər elektron dərsliklər tətbiq olunsa, müəllimlər PDF oratsa, valideynlər də tam arxain olacaqlar ki, yəni orada ancaq tədris var. Başqa platform orada aktiv deyil. Bu formatın çox qəşəng. Amma hal-hazırda o platforma hələ buraxılmayıb da, yəni hələ layihə işlənməyib. O layihəyə doğru gedirik. Dərslik bazadır, ancaq qaldı ki, həmin dərslikdə olan məlumatlar genişləndirilmiş formada, əgər belə bir dərsliyə əlavə kimi və həmin dərsliyin bir tərkib hissəsi kimi daxil edilərsə, planşetlərdə onlar şagirdə böyük əhəmiyyətə malikdir. Biz çalışırıq ki, həm 9-cu siniflərdə, 11-ci siniflərdə, buraxılış imtahanlarda şagirdlərimiz maksimum nəticə göstərsin. Ancaq indi bu saat bu vəzifə artıq mənə kifayət etmir və bildirilir ki, olimpiyadalarda da şagirdlər əlavə nailiyyətlər getirməlidir. Bunun üçün şagirdlərin olimpiyada hazırlığına qədər həm müəllimin köməyi ilə, həm də ki, şagird məsələn sərbəst razılaşmaq istəyirsə, bu cür dərslikdə olmayan olimpiyada suallarının həll edilməsi üçün köməkçi vasitələr kimi əlbəttə ki, bu cür planşetlərin hər bir fənn üzrə olması çox böyük əhəmiyyətə malik olardı. Çox sağ olun gəldiyinizə görə, vəzifəmiz yekunlaşır. Sonda belə yekunlaşdırmaq istəyirəm. Yəqin ki, razılaşarsınız ki, yəni bu proses özü, belə düşünürəm, düzdür, insan subyektiv faktora burada öz rol oynayır. Amma bu inkişaf təbii seçim deyək, şagirdlərin, müəllimlərin özlərinin nəyə üstünlük verməyi, sonda gətirib hansısa bir formada dərsliklərin formasının da yenilənməsinə gətirib çıxardacaq və bir vaxtlar biliyə çatmaq üçün harasa getmək lazımdırsa, indi o biliyi üstündə daşıya biləcək texnologiyalar varsa, düşünürəm ki, zaman gələcək ki, həmin bütün fundamental bilikləri elektron kitabxana formasında cibində daşımaq imkanı olan kiçik elektron dərsliklər də o qədər uzaq deyil və düzgün istifadə, sistemli istifadə formatında olarsa, bunun təsirimizə, gələcəyimizə çox müsbət təsir olacağını düşünürəm. Bir daha təşəkkür edirəm gəldiyinizə görə, diqqətimizə görə təşəkkür edirik. Sağ olun.